Xocalı soyqırımı Azərbaycan tarixinə ən dəhşətli və faciəli səhifələrdən biri kimi daxil olub. Xocalı faciəsi Xatın Lidisa Oradur soyqırımı kimi insanlıq tarixinə düşmüş qanlı bir hadisədir. Azərbaycan xalqı 200 il ərzində erməni millətçi şovnistlərinin davamlı olaraq etnik təmizləmə soyqırımı siyasətinə məruz qalıb. Bugün 38 saylı Əmiraqçənd kitabxanasında 26 fevral Xocalı soyqırımı günü ilə əlaqədar Xocalı Harayı adlı tədbir keçirilib. Tədbiri giriş sözü ilə kitabxananın müdiri Qarayeva Qərənfil açaraq tarixi faciə haqqında oxuculara məlumat verib. Sonra kitabxananın fəal oxucuları Tahirova Gülay, Tahirov Yusif və Əzizova Fatimə Xocalı faciəsi günü ilə əlaqədar şeirlər söyləyib. Tədbirin sonunda tərtib edilmiş sərgiyə baxış keçirilib. Yağı düşmən Qarabağımdan, Şuşa qalasından, Uca dağından, Çəkil qabağımdan, keç qabağımdan, mən əsgər andını içib gəlmişəm. Sülh deyib sizlərə zaman vermişik, sən demə zalıma aman vermişik. Apreldə cavabın yaman vermişik, mən əsgər odunu içib gəlmişəm. Xocalı, Xocavənd, Xankəndi məlim, Zəngilən, Cəbrayıl başımda çənim, Ağdərə, Qubadlı, yuxuluma qənim, mən əsgər andını içib gəlmişəm, Ağdan, Füzulidən keçib gələrəm, Kəlbəcər Laçına səcdə edərəm, mən baba cavan edərəm, baba heydərəm, mən əsgər andını içib gəlmişəm. Qələbə müjdəsi, sorağı məndə, canım Azərbaycan, bayrağı məndə, çəkici məndədir orağı məndə, mən əsgər andını içib gəlmişəm. Xəstədir, düşmənim vardı mərəzi, anamla etmişəm razı niyazi. Ya şəhid olaram, ya da ki qazi, mən əsgər andını içib gəlmişəm.